Qəbələdə su resurslarından səmərəli istifadə etməklə kənd təsərrüfatında yüksək məhsuldarlığa nail olmaq, torpağı eroziyaya və digər arzu edilməz faktorlardan qorumaq məqsədi ilə maarifləndirmə işləri aparılır. Bu məqsədlə Şamaxı, İsmayıllı, Qəbələdə fəaliyyət göstərən fermer təsərrüfatları rəhbərlərinin bu sahədə çalışan mütəxəssislərin iştirakı ilə regional müşavirə keçirilib. Görüşdə bu sahədə yeniliklər, əldə olunan uğurlar və icrası nəzərdə tutulan layihələr barədə məlumat verilib. Bu kimi görüş işlərin gələcəkdə də davam etdirilməsi nəzərdə tutulur. Bu tədbir də sözü ki, həm elmi, həm praktiki əhəmiyyət kəsb edən faktordur. Bu vaxtaşırı bizim tərəfimizdən ölkənin ayrı-ayrı regionlarda keçirilir. Bu dəfə biz olaraq bu üç rayona əhəd etmək qərarına gəlmişik.